Bərdədə dostu və həmkarı olan xanəndə yoldaşı tərəfindən qətlə yetirilən Mir Yusif Mirzadənin cinayət hadisəsinin yeni təfərrüatı ortaya çıxıb. Bu barədə əməkdar artist Səbuhi İbayev qonağı olduğu 5x5 proqramında məlumat verib. Əməkdar artist qətlə yetirilən Mir Yusif Mirzadənin qətli ilə bağlı bunları deyib. Hələ ki istintak gedir, qətlə yetirən evdən pul oğurlayıb gəlib maşın alıb. Günahı Mir Yusifdə görüblər. Nə edibsə qardaşı ilə ediblər. Rayondakı qardaşı qəbul etməyib bu qardaşından maşın almağını. İki qardaş əlbir olub onu öldürüblər. Mir Yusifə nəsə deyiblər. Orada aralarında nə söhbət olubsa, ikisi öldürüblər onu. 30 yaşı 3 gün qabaq tamam olmuşdu. Novruz Mir Yusifi öldürdükdən sonra özünü öldürməyib. Axşam bizi itirmək üçün rəhmətliyi harasa aparmaq istəyirmiş. Yolda maşın aşıb. O onda ölməyib. Maşın aşandan sonra yol polisləri gəlib. Qorxusundan istəyib kanalı keçə bilməyib, batıb. Ən çox Novruzun qardaşından şübhələnirik. Xatırladaq ki, avqustun 1-də xanəndə Novruz Hüseynovun meyidi Qarabağ su kanalının Ağcabədi rayon ərazisindən keçən hissəsində aşkarlanıb. Yol qəzasında öldüyü deyilən xanəndə Mir Yusif Mirzadənin isə dostu Novruz Hüseynov tərəfindən qətlə yetirildiyi məlum olub. Novruz Hüseynov dostunu 14 bıçaq zərbəsi ilə öldürdükdən sonra özünü Qarabağ su kanalına ataraq intihar etdiyi deyilirdi. Onun meyti hadisənin baş verdiyi ərazidən 5 km aralda Ağcabədi rayonunun Qiyamətdinli kəndi arasında tapılıb. Qeyd edək ki, hadisə ilə bağlı Novruz Hüseynovun qardaşı Elcin Hüseynov saxlanılıb. Onun barəsində məhkəmənin qərarı ilə 3 ay müddətinə həbs qəti imkan tədbiri seçilib.